27 sentyabr 2020-ci il. Bütün televiziya kanallarında anons verilir, mətbuat orqanları dövlət başçısının xalqa müraciət edəcəyini yazır. Hər kəs həyəcanla Azərbaycan prezidentinin çıxışını gözləyir. Ermənistan işğalçı dövlətdir və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Biz haqq yolundayıq, bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Və beləcə Azərbaycan xalqının haqq-ədalət savaşı başladı. Həmin günlərdə vətəndaşlarımızın həmrəyliyi, ruh yüksəkliyi, orduya və prezidentə dəstəyi yüksək səviyyədə idi. Arxasında güclü liderin və xalqın dayandığını hiss edən Azərbaycan əsgəri isə cəbhədə durmadan irəliləyirdi. İlk saatlarda bir-birinin ardınca xoş xəbərlər gəlməyə başladı. Düşmənin keçilməz adlandırdığı Ohanyan səddi ordumuzun şücaəti nəticəsində darmadağın edildi. Füzuli rayonunun Qaraxanbəyli, Yuxarı Əbdürrəhmanlı, Horadiz və Qərvənd, Cəbrayıl rayonunun Nüzgar və Böyük Mərcanlı kəndlərinin, Ağdərə rayonunda və Mürovdağ silsiləsində mühüm strateji yüksəkliklərinin azad edilməsi böyük coşqu ilə qarşılandı. Ali baş komandanımız İlham Əliyev uyğun bir zamanda Qarabağda Ermənistanın növbəti bir hücum təxribatının qarşısını alınması üçün Azərbaycan silahlı qüvvələrinə Ermənistana qarşı müharibəyə başlamaq əmrini verdi. Dəmir yumruq adı altında keçirilən əks hücum əməliyyatları ildırım sürəti ilə öz nəticəsini verməyə başladı. Düşmənin dərinliyində şəxsi qüvvəsinin müdafiə rayonlarının məhv edilməsi, darmadağın edilməsi düşmənə sarsıdıcı zərbə vurdu. Eyni zamanda gənclər arasında, keçmiş döyüşçülər arasında, veteranlar arasında vətənpərvərlik dalğasını oyatdı. Hər kəs məhz silaha sarılmaq üçün Ali Baş Komandana müraciət elədilər. Bu, görünməmiş bir hadisə idi və eyni zamanda Azərbaycanda vətən torpaqlarını işğaldan azad etmək üçün gənclərin yanıb alışdığını da nümayiş etdirirdi. Savaş meydanında ağır zərbələr alan Ermənistan çirkin kampaniyalara başladı. Havadarlarının və lobbiçiliklə məşğul olan şəxslərin dəstəyi ilə onlar dünyaya məzlum və əzilən xalq kimi nümayiş etdirildi. Lakin dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımız Azərbaycanın haqq işinə dəstək verən digər xalqların nümayəndələri erməni lobbisinin çirkin kampaniyalarına qarşı fədakarlıqla mübarizə apardılar. Etnik və dini mənsubiyyətindən asılı olmayaraq hər kəs ön və arxa cəbhədə sarsılmaz birlik yaratdı. Bu birlik və həmrəylik dəmir yumruğa çevrilib düşmənin başını əzdi.